dənə toyuq budlarından 2 cür yemək hazırlayacağım. Gəlin baxın. Artıq yeməklərimiz hazırdır. Qəşəng toyuğun budundan qırmızı mərci su elədim. Görürsünüz içində. Sonra toyuq nədir? Kartuşka qızartdım toyuq ətindən. Belə. Bu da bugünkü yeməyimiz. Melisa yatmışkən bunları açım göstərim sizə nə sifariş eləmişəm Wildberries-dən, bizim sevimli məkanımızdan. Deməli belə altılı dərs məhrəba sifariş elədim. İndirimdə idi, qəşəng. Belə material da su çəkən materialdadır, amma çox nətər deyim, qalın deyil də, nazikdir, amma su çəkəndir. Buna görə aldım. Belə açım buna. Belə qəşəng pakovka eləmişdilər. Bantikli. 2 dənə belə böyük məhrabadır. Belə bədən. Burada açım. Burası da belə bəzək, paloska bəzəkləri var. Belə. Uzun 2 dənə. Onun razmeri nə qədərdir? Hə, 1.30-un 1 metr 30 santı 70. Eyni də 70. Qəşəng bu belə. Bu orta ölçüsü əl üz dəsmalıdır. Bu da nə deyirlər? Əl üz deyirlər, ayaq dəsmalı deyirlər, nə deyirlər? Yəni biz işlətdiyimiz razmerdə, standart işlətdiyimiz razmerdə. Bu da onun balaca tayı. Yox, bu o biri tayıdır. Bu da balacası. Belə. Bu rəng deyil. Belə. Bu da elə çox balaca deyil. Əlimlə göstərim. Görsə çox balaca deyil. Bu da asılqan yerləri. Nazikdir, yenə deyirəm, nazikdir, amma su çəkmək şeyi yaxşıdır. Bu belə. Buna deyəsən, indi videonun altına baxıb montaj eləyəndə yazaram ki, dəqiq qiymətini. Məncə 600 mi, 500 mi, neçə manat verdim buna. Altısına bir yerdə. Sonra yufka. Belə qırmızı yufka. Baxın. Arxası rezinlidir. Belə sepli. Ön hissəsi də belə rezinsiz. Neçə razmerdir? 42 razmer. Burada da yarığı var, amma yarığı çox yuxarıdadır. Biraz tikəcəm, haradasa bir qarışdad belə tikəcəm. Belə material çox qəşəkdir. Belə bir donum var mənim. İndi bu dəfə də onun yufkasını aldım. Bu da ikinci yufka. Mən ikinci yufkam. Bunu ha vaxtanda səbət atmışam, amma ala bilmirdim. Bunun da arxası belə rezinlidir. Yenə qırmızı yufkada çikimə belə zamokları var. Bu da 42 razmerdir. Yarığı hardadır. Amma bunun yarığı belə. Bunu yenə yarığını biraz tikmək lazımdır. Haradasa bunu biraz az tikmək lazımdır. Çox yuxarıda deyil bu. Belə material da belədir. Çox qəşəkdir bu da. Tikiş zadı, kачествоları da yaxşıdır. Belə bir şal var gündəlik geyinməyə. İnanın Allaha, bu şalvara verdiyim pul satana halal olsun da. Bu da 42 razmerdir. Dəhşət materialı gözəl, əyində elə qəşəng durur ki, elə gözəl durur, rahat. Mən gündəlik dedim, əslində bunu belə məsələn şəhərəcədə də geyinə bilərsən, rubaşkalarla, futbolka ilə qəşəng, çox rahat, krasovka ilə, klassik ayaqqabı ilə. Çox qəşəngdir də, çox bəyəndim. Dəhşət. İstəsəz, razmerlər də var, yəni istəsəz yazarsınız. Bunun artikel kodunu deyərəm. Baxın, belə də belə rezinli, əlavə belə kəndir də var. Sonra belə telefon çıxolu zakaz eləmişəm. Yay üçün. Mən də deyirsiniz, qışda oranjava svet sifariş eləmişdim. İlə onu işlədirəm. Bir də bunu gördüm, bəyəndim. Həm də qiyməti də münasib idi. Günlə gözəldir. Belə axırda güllər var.
Getməsə kraskası qəşəkdir. Belə. Bir də bu sidifka qaymaq, krem qaymaq sifariş eləmişəm. Həmişəki Şantipakdan. Həmişə bundan da istifadə edirəm. Bir də o biri üstü tiyələm şəkli var. Onun adı yadımdan çıxıb. Bu da qəşəkdir, o da qəşəkdir. İndi bu dəfə bundan vurdum, amma sifariş elədim. Belə qızlar, mənim bugünkü sifarişlərim bu qədər. Hansını bəyənsəz, nəyin artikel kodunu istəsəz, deyərsiniz, yorumlarda yazaram. Baxım. Baxım. Markov salatı eləyirəm. Lavaşlama. Fərqli. Markovları pişirmişəm. Üzünü soyuq qoymuşdum. Niyə qarardı bilmirəm. Birinci torkadan keçirdək. Biraz qoz. Ve mayonez.
Bak ne yine bak. Bunları kalkıp da işte baba da yiyor da ne kadar. İnsan da yiyor. Tamam. Fedya, sen de götür ye. Ой, burası dışarıda. Okay. There we is. Reaksiya ver, nə tərsən. Şöyle iyi bir ses çıkmalıydı. Nə tərdir? Ben bunu hiç bakmıyorum. Нет, нельзя. Thank you.